gördük, əziz tamaşaçılar, balaca dostlar. Sizi gözəlliklər diyarı olan Azərbaycandan salamlayıram. İnanıram ki, bizim üçün çox darıxmısınız. Əziz uşaqlar, elə buna görə də yeni, maraqlı proqramla sizin görüşünüzə gəlmişik. Can Bala adlanan bu proqramımızda yenə siz uşaqlardan, balalardan, sizi sevənlərdən danışacaq. Beləliklə, Can Bala efirdədir. Ekranlara yaxın əyləşin. Əziz dostlar, Can Bala deyərək yenə qarşınızdayıq. Bu dəfəki qonaqlarım isə adı dillər əzbəri olan Qarabağ bülbülləridir. Əziz dostlar, bayaq da qeyd etdiyim kimi, dünyaca məşhur Qarabağ bülbülləri ansamblının qonağıyıq. Həm söhbətim ansamblın rəhbəri, yaradıcısı Murad müəllimdir. Salam Murad müəllim, necəsiniz? Salam, salam, çox sağ olun. Keçən dəfə bizi yada saldınız, bugün də yada salmışsınız, təşəkkür edin. Çox sağ olun, Murad müəllim, Qarabağdan kənarda özünüzü necə hiss edirsiniz? Qarabağdan kənarda necə hiss edin olar? Yəni ki, darıxırıq da Qarabağ üçün. Allah qoysa da öz arzımıza çatarıq. İnşallah. Uzun illərdir tələbələrlə çalışırsınız. Sizin üçün necə çətindir, yoxsa asan? Asan işinə yoxdur. Demək, zəhmət olan yerdə yəqin ki, çətinlik də olur.
Çünkü vaktiyle Bansamı yarandığına uzun o kadar netelde başımıza neler gelifdi, ne hadiseler gelifdi. Öyle onu mən dəfələr demişəm. İt de beni tutup suya da düşmüşü, kentlere giden de ne azaplarla, eziyetlerle biz Bansambolu bu vəziyyətə getirmişik. Şimdi yəqin ki Ansambolu çok zaman tanıyır Ansambolu. Uzun müddətli fəaliyyət göstərir. Mesela 43 ildir de. 43 ilə hələ mən elə bir ansambl eşitməmişəm ki 43 fəaliyyət göstərə. Böyük ömürdür. Buradaki indi ansambl üzvlərin pisan nəvələri var. Vaktiyle özü balıza nəvə idi, indi nəvələri var onların. Yəni yaş gedir, ondan sonra vaxt dəyişilir. Yeni ansamblin üzvləri gəlir. Murad müəllim, bayaqdan sizin məşq prosesinizi izləyirəm. Bəzən uşaqlara qarşı çox ciddi, bəzən isə çox mülayim olursunuz. Bu dəyişkənlik uşaqlardan asılıdır, yoxsa necə? Yox, uşaqlardan belə ki, iş vaxtında ciddi olmaq lazımdır. Ne arada da zarafat olmalıdır. Çünki bizdə ansamblin deyilir üzvlər var ki, onların yanında zarafat eləməsə mümkün deyil. Ne kadar ciddi olsa da yine görsən axırı zarafata gedir. Bu da lazımdır ansambulda. Bunlar benim öz evlatlarım kimi, öz balalarım kimi. Bunlar ben onu kabul edirəm. Elə bir bağman öz ağacı əkəndə onun barın görmək istəyir. Mən də bunların yaxşılığını görmək istəyirəm də. Onların hansı nailiyyətlərini görəndə elə bilən bu hamısı mənim nailiyyətimdir. Murad müəllim, yəqin ki sizin ansamblınız yeni konsertlərə, tədbirlərə hazırlaşır. İstədim biraz bu haqda danışaq. Bəli. Bizim plan var ki respublikada böyük bir geniş konsert verək. Yaxşı bir səhnələrdə. Çünki vaxtilə bütün dünyaya, keçmiş Sovet ölkələrində ad salan beynəlxalq festivalları, Qarabağ bülbülləri indi bir neçə müddətdir ki yaddan çıxılıb. Ona görə indi belə məsləhət olub, belə təkliflər olub ki, biz geniş bir dənə konsert verməliyik. Çox böyük ümidim var burada bir neçəsinə. Adlarını çəkmirəm, çünki adlarını çəksəm incəyələr birdən biri yaxşı olmaz. Hə, ondan sonra deyək ki, Murad müəllim, niyə bunu dedi ki? Murad müəllim, icazənizlə, biraz da tələbələrinizlə bağlı danışmaq istəyirdim. Səma, bayaq sənin məşq prosesində izlədiyi çox gözəl səsin var həqiqətən. Nə vaxtdan bu ansambla gəlmişsən? İstəyərdim ki, biraz bizə məlumat verəsən. Mən Qarabağ bilər ansambla 8 ildir ki gəlirəm. 8 ildir buranın solistiyəm. Necə oldu ki, bu ansambla gəldin, çıxdın? Mən Qarabağ bülbüllərini balaca vaxtından, yəni televizorda görürdüm və bunu çox eşitmişdim. Sonra biraz böyüdükdən sonra valideynlərimi gətirdim bülbüllər. Əziz tamaşaçılar, müsahibim Səma bu yaxınlarda Türkiyədən və Amerikadakı tədbirlərdən qayıdıb. Gəlin onunla bu haqda da danışaq. Səma, istəyərdim ki, bizim tamaşaçılarımıza məlumat verəsən bu tədbirlərlə bağlı. Mən Türkiyədə 10-cu Uluslararası Türk Dili Olimpiadasına qatılmışdım və Azərbaycan təmsil edirdim. Azərbaycan birincisi oldum. Getdim Türkiyədə də öz mahnımla çıxış etdim. Sonra orada müxtəlif müsabiqələrə qatıldım. Əman Sayanla duet oxudum. Natiqədə keçirildi. Yəni bu dini bir gecə idi. Uğurlar arzulayıram mən də sənə bu yolda. Çox sağ olun. Zülfiyə, istəyərdim ki özünü bizim tamaşaçılarımıza tanıdasan. Nə zamandan bu ansambla gəlirsən? Mən 2008-ci ildən Qarabağ bülbüllər ansamblinin üzvüyəm. Yəni, bütün tədbirlərində iştirak edirəm Qarabağ bülbüllər ansamblinlə. Murad müəllimlə işləmək çətindir, yoxsa asan? Əslində, çox məsuliyyətlidir. Amma Murad müəllim həqiqətən müəllimdən də yəni başqa öz doğma bir insanımız kimi yəni çox istəyirik. Ona görə həm biraz qorxuludur. Çünki işdə yəni həddindən artıq tələbkardır ona görə. Amma belə yəni qıraqda çox mehribandır Murad müəllim ona görə. Elə də çətin deyil. Əziz dostlar, bayaq növbəti müsahibinin ifasında Qarabağ şikəstəsini dinlədiniz. Gəlin biraz da onunla söhbət edək. Məsud, istəyərdim ki, biraz da sən özün haqqında bizim tamaşaçılarımıza məlumat verəsən. Mən İvazlı Məsud 2007-ci ildən Murad müəllimin ansamblının üzvüyəm, Qarabağ bülbüllər ansamblının üzvüyəm. Burada müəllim bizim üstümüzdə çox ciddi nəzarət eləyir. Biz müəllimin tələblərinin hamısını müəllim bizə verdiyi kimi biz də ona qaytarırıq. Müəllim dərs zamanı çox ciddi, ancaq dərsdən sonra da bizlə mülayim. Müəllimdən də əlavə bir qohum kimi bizlə ünsiyyətdə olur. Məsud, Qarabağ şikəstəsi kimi böyük bir əsəri oxumaq sənin üçün çətin deyil. Çətindir, həm də çətin olmaqla da şərəflidir. Həm də mən də onun üstündə hazırlaşıram ki, onu bir qədər yaxşı oxuyum, yaxşı tamaşaçılarımıza yaxşı çatdırım. Hey,
Ansambla uğurlar arzulayıram. İnşallah səsiniz daha da yüksəklərdən gələr. Və sonda sizə bir sual vermək istəyirəm. Bu can sözü Qarabağlılarda çox məşhur bir sözdür. Bəli. Maraqlıdır. Siz kimlərə can bala deyirsiniz? Mən? Can o deməkdir ki, bilsən elə, can o maraqlıdır ki, çünki Azərbaycanın özü də xırı canla qutarır. Ona görə də biz o canı həmişə boşluyuq. Həmişə də nətər deyirlər, böyük arzularımız olub ki, kiməsə can deyək, amma çor deməyək. Bizə can demək lazımdır. Əziz balamsan, can bala, can bala, can bala.